Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə mənim gavalı salatının reseptini vermək istəyirəm. Bunun üçün bizə lazımdır sütkəcdən keçirilmiş 2 yumurta, 200 qram gavalı, 3 kartof, 3 kök, toyuğun döş əti 200 qram qaynadılıb və didilmiş şəkildə. Və axırda, sonda da ki, mən holland pendirini sütkəcdən keçirəcəyəm. Duz və istiot isə zövqə görə və aralarına da ki, mayonez qatacaq. İndi isə işimizə başlayaq. İlk əvvəl mən mayonezi asan olsun deyə qlopka tökülmüşəm. Buradan ilk əvvəl kartofumuzu, sütkəcdən keçirilmiş kartofumuzu yaymağa başlayırıq. Əziz izləyicilərimiz, kartofu yaydıqdan sonra zövqümüzə görə biraz duz və istiot götürürük. Sonra yenidən mayonez. Mən ara qaşıqla yaymağı xoşlamıram, çünki onda əzilir və dadı çox yaxşı da olmaya bilir. Bundan sonra isə sütkəcdən keçirilmiş kökü əlavə edirik. Bundan sonra gavalını tökməyə başlayırıq. Gavalını tökərkən 2 sıraya tökürəm mən. Bunun üzərindən toyuğun döş ətini, ondan sonra yenidən bir qədər gavalı tökəcəyim. Sonra toyuğun döş ətindən yaymağa başlayırıq. Toyuğun döş ətini də yaydıqdan sonra yenə duzluyum, istiyotluyum. Duz çox tökmək lazım deyil, çünki üzərindən holland pendiri tökəcəyik. O da bir qədər duzlu olur. Yamalıdan bir qədər də saxlayıram üzərinə bəzək vermək üçün. Sonra rəndələnmiş yumurtanı salatımızın üzərinə yaymağa başlayırıq. Holland pendirini sütkəcdən keçirdəcəyik. Mən holland pendirini axıra saxladım ki, elə sütkəcdən keçirməmişəm əvvəldən. Yəni, üzərində göstərəcəm sizə. Beləliklə, əziz izləyicilərimiz, biz holland pendirini də sütkəcdən keçirdik və əvvəldə söylədiyim kimi gavalıdan qalmışdır bizdə və onu üzərinə bəzəyirik. Salatımızı sonuna yetirdik. Bunu soyuducuda haradasa 1-2-3 saat qoyub soyuduruq. Ondan sonra isə afiyetlə yeyirik. Nuş olsun, abunə olmağı unutmayın.